Real TV Şuşadadır. Hazırda biz Şuşa qalasındayıq və artıq gördüyünüz kimi Şuşa qalasında bərpa işlərinə başlanılıb. Şuşa qalasının qala divarlarının hazırda bərpası işlərə aparılır. İşlərə Arxitektura və Şəhər Salma Komitəsinin tapşırığı ilə başlanılıb və 22 nəfər cəlb olunub bu prosesə. Qala divarlarının bərpasının Novruz bayramına qədər bitməsi planlaşdırılır ilkin mərhələdə, daha sonra isə daha geniş bərpa işlərinə başlanılacaq. Qeyd edim ki, 1751-ci ildə əsası qoyulub bu qalanın və Şuşa qalası. Operatordan xahiş edeyim, həm də həyətdə də artıq işlər gedir, oranı da göstərək. İşğaldan sonra Şuşa qalası demək olar ki, yararsız hala salınmışdı, tamamilə dağıdılmışdı və indi qala divarları bərpası aparılır ki, İlki mərhələ başa çatsın və Şuşa qalasının tamamilə bərpası işlərinə başlanılsın və yəqin ki, Şuşa qalası yenidən öz görkəminə qayıdacaq və Qarabağın ən görməli və ən tarixi yerlərindən biri bərpa olunduqdan sonra artıq yeni bir görkəm alacaq. Görürsünüz, burada indi planlaşdırma, layihələndirmə işləri aparılır. Əməkdaşlar burada çalışırlar. Xatırladım ki, 22 nəfər cəlb olunub bu işlərə və qala divarının bərpası ilə məşğul olmaqla bərabər həm də növbəti mərhələlər üçün layihələndirmə işləri aparılır. Biz burada işləyən fəhlələrlə söhbət elədik. Onları hamısı fəxrlə bildirdilər ki, Şuşa qalasının bərpasında iştirak eləmək onlar üçün bir qürurdur, şərəfdir və bu yoldaşların, bu qardaşların zəhməti sayəsində Şuşa qalası yeni bir görkəm alacaq və yenidən Qarabağın ən görməli yerlərindən birinə çevriləcək və Şuşa tamamilə bərpa edildikdən sonra turistlər, eləcə də yerli əhali bura gələcək, buranı görə biləcək və burayla tanış ola biləcək. Biz Şuşada fəaliyyətimizi davam etdiririk və bərpa işləri ilə bağlı sizə əlavə məlumatlar verəcəyik.